İçəri şəhərin simvollarından biri olan və Azərbaycan tarixi üçün böyük dəyərə malik Qoşa Qala qapılarında bərpa konservasiya işləri uğurla başa çatdırılıb. Bərpa konservasiya işləri ilk öncə qala divarlarının içəri hissəsində, daha sonra isə divarların üzərində iki bürcdə daxil olmaqla abidə çöldən bərpa edilib. Bərpa və konservasiya işlərini 10 ildir ki, Azərbaycanın tarixi abidələrinin restavrasiyası ilə məşğul olan Avstriyalı bərpaçı Erik Pumerin komandası həyata keçirib. Bərpa işləri burada ötən ilin avqustunda başlayıb. Erik Pumer prosesin məsuliyyətli və çətin olduğunu deyir. Bura insanların və maşınların intensiv hərəkət etdiyi yerdir. Zərərli qazlar, titrəyiş və silkələmələr qoşa qala divarlarına mənfi təsir göstərirdi. Çətinlik elə bundan ibarət idi. Çünki biz abidənin bərpası ilə məşğul olan zaman burada giriş-çıxışı məhdudlaşdırmadıq. Yalnız bir ay yarım bağladıq, çünki qapıların tağını bərpa edirdik. Abidənin özünün bərpasına gəlincə isə, ümumiyyətlə, bərpa işləri heç vaxt asan olmur. Əslində, belə qədim abidələrin bərpası üçün bir il çox qısa zamandır. Amma biz əlimizdən gələni etdik ki, yüksək keyfiyyətli iş ortaya çıxsın. Bərpaçı deyir ki, qədim abidələrin bərpası zamanı tarixi və yerli materiallardan istifadə olunur. Əsasən, əhəng onun əsasında müxtəlif məhlullar və yerli karxanalardan alınan əhəng daşı. Müasir materiallardan isə yalnız bərkitmə lazım olduğu zaman istifadə edilir. Qoşa qala divarlarının üzərindəki şərq bürcün üstündə böyük çatlar var idi. O çatları sabitləşdirmək üçün biz müasir şüşə lifli armaturdan istifadə etmişik. O, polad armaturdan daha bərkdir, paslanmır və illər boyu daşın içində qalır. Bizim əsas prinsipimiz abidənin bərpası zamanı heç bir dəyişiklik etməməkdir. Biz qoşa qala qapısını bərpadan öncə necə təhvil almışdıqsa, o cür də təhvil verdik. Qoşa qala divarlarının tarixi 12-ci əsrə söykənir. Burada sonuncu dəfə bərpa işləri 1952-57-ci illərdə aparılıb. Yarım əsrdən çox müddətdən sonra 2019-cu ilin ortasında qala divarlarında bərpa konservasiya işləri başlayıb, həm içəri şəhər, həm də bayır şəhər tərəfdən abidə bərpa edilib. Bugünə kimi Erik Pumerin komandası Azərbaycanda bir sıra abidələri bərpa edib. Onlar arasında 11-ci əsrə aid qədim Məhəmməd məscidi də var. Bu şirkət 2011-2013-cü illərdə Qız qalasının bərpasını da həyata keçirib. Eyni zamanda Bəylər məscidi, Cümə məscidinin minarəsi bərpa olunub və 17-ci əsrə aid yeraltı hamam restavrasiya olunub.